Çin Xalq Respublikası Rusiyanın Ukraynaya hərbi hücumları nəticəsində artan ekoloji fəlakət qorxuları fonunda bütün maraqlı tərəfləri Ukraynanın nüvə obyektlərinin təhlükəsizliyini təmin etməyə çağırıb. Beynəlxalq Atom Enerjisi Agentliyinin yüksək səviyyəli rəsmilərinin fövqəladə iclasında çıxış edən Çinin nümayəndəsi Wang Kun üzv ölkələri bu növ işləri siyasiləşdirməməkdən çəkinməyə çağırıb. O bildirib ki, nüvə təhlükəsizliyi ilə bağlı məsuliyyət suveren dövlətlərin üzərinə düşür və bununla bağlı məsələlər müəyyən edilmiş prosedurlar vasitəsilə həll edilməlidir. Qeyd edək ki, Ukraynanın Xarici İşlər Naziri Rusiyanın Zaporojye Atom Elektrik Stansiyasına hücumu dayandırmağa çağıraraq, stansiyanın partlayacağı təqdirdə təsiri Çernobıldan 10 dəfə böyük olacağı xəbərdarlığını etmişdi. Rəsmi Kiyevin son açıqlamasına görə isə Rusiya ordusu artıq Zaporojye AES Atom Elektrik Stansiyasını nəzarətə ələ keçirib.